videomuza geçmezden önce kanala abone olmağı unutmayın. Sizin desteğiniz bizim için önemlidir. Astroloqlar nümayəndələri daim tənhalıq axtaran bürcün iki əlamətini açıqlayıblar. Publika az xəbər verir ki, başqalarından fərqli olaraq onlar üçün xoşbəxtlik, ünsiyyət və əyləncə deyil, harmoniya və sülhdür. Onlar tək vaxt keçirməyi sevirlər və bu vəziyyətdə özlərini olduqca rahat hiss edirlər. Astroloqlar onları belə adlandırırlar. Tənha doğulanlar, xərçəng. Bir qayda olaraq, xərçənglər yaxşı ailə adamları olurlar. Onlar həyatın mənasını uşaq dünyaya gətirməkdə görür və yaxşı valideyn həyat yoldaşı olmağa çalışırlar. Ancaq şəxsi həyatları ilkin nəticə verməsə, taliyi ilə qarşılaşa biləcəkləri və tənhalığa uyğunlaşa biləcəkləri ümidlərini itirirlər. Bu bürcün nümayəndələri təklikdə bir çox üstünlüklər tapırlar və sonradan buna o qədər öyrəşirlər ki, zaman keçdikcə rahatlıq zonalarını tərk etmək istəmirlər. Ox atan, doğuşdan gələn romantiklər, istənilən ürəyin açarını tapa bilən incə təbiətlər, ox atan da həyatı tək yaşamağa üstünlük verir. Təbiətcə, onlar çox azadlıq sevərdilər və kimsə onları manipulyasiya etməyə başlasa, qəbul etmirlər. Bu bürcün nümayəndələri özlərini evlilik və digər öhdəliklərlə bağlamaq istəmirlər. Buna görə də cəmiyyətdən uzaq olmağı xoşlayırlar. Videomuzu bəyəndinizsə, kanala abunə olmağı və videonu bəyənməyi unutmayın.